Bunun artıq 1 metrə qalıb qarım altında. Hal-hazırda Bakıdır, iftar oy, Ermincin evinin yanı. Maşınların çoxsu batıb qalıb saxlayıb burada qalxa bilmədilər. Piləkən də bax bura piləkən görsənmir qardan. Küləklə, qırğınla yağır. Vertolyot ha. Yox. Vertolyot. Yok, başka şey yok. Petrol bir hava hiç yok. Ne oldu? Şöyle daha görünmez. Şöyle daha görünmez. Küleyle yağır, kırgın burada, kırgın. Adam yerine yere göz görmüş gider. Yeter ki. Sağ olun. Yağın atkısı var. Açkın da kalıp bak. Açkın yok. Böyle havası açkın bir bırak. Bir on metre bak. Aşağı önce kardan görünmür. Duman da öyle bir şey. Karın dumanı. Külay kırgın, tufan. Külay de külay ne kadar önce kalıp. Ya külay olsa gibi olsun. Oralardan. Duvaqçı atının qunağı olsun ehtiyatlarda gedir cəmalları. Maşının biri battı qaldı aşağıda da. Bir dənəsi battı, su hamısını batırdı. Təşirəm, bir dənə motosiklet, amma motosiklet də batıb qalıb. Ay, de, tufana bak, tufana bak. Şey görsen bir hesap, tufan mı? Şöyle güzel şöyle yapmaz. Şu taraf yok, hiç elime. Telefonu var mı yapalım? Ben onu bilmiyorum. Bana bakın, yanar orada bakın. Motosiklet de batır buralım, bunu alın. Hal-hazırda Ermincin evinin qabağıdır.
qasırğa, tufan, külək. Qasırğaya bax, qasırğaya bax. Bu bayaqçı çəşqa deyil, bu batırmışdı. Qasırğaya bax. Hal-hazırda dünya marketin qabağıdır, maşınlar da batır, konsert var. Deyə qismət, bax, çəkirəm səhə hamını, bax, maşınlar batıb qalıblar, bax. Hal-hazırda Bakıdır, iftar oy, Ermincin evinin yanı. Maşınların çoxsu batıb qalıb saxlayıb burada qalxa bilmədilər. Piləkən də, bura piləkən görsənmir qardan. Küləklə, qırğınla yağır. Vertolyot ha. Yox, başqa şey yox. Küləklə yağır, qırğın. Aşağı aşağı qardan görünmür, dumandır, elə bil ki, qarın dumanıdır. Külək, qırğın, tufan. Külək, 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 külək,
Bisiklet yanı bak. Bakı da. Bir yere bakı bakı. Bu da orası. Sağ bak sola. Maşının biri battı qaldı aşağıda. Bir dənəsi battı, su hamısını batırdı. Təşirəm, deyəm motosiklet, amma motosiklet də batıb qalıb. Ay, tufana bak, tufana bak. Şey görsen bir hesap, tufan mı? Şerelik düz aşağı verin aslında. Şu taraf yok, hiç elime. Sefini verin laf aldı, ama onu bilmiyoruz. Yani bakın, yanar orada bakın. Çıkalım.
Masaskilet de batır kalıp buna bak. Hal-hazırda Bakıya yağan güclü qar. Maşın üstünə baxın, artısı bir 30-40 santı var. Yerə baxın. Çox dəhşətli qar yağır. Yarım metr yerdə burada qar var. Hal-hazırda Bakıya yağan güclü qar. Maşın üstünə baxın, artısı bir 30-40 santı var. Yerə baxın. Çox dəhşətli qar yağır. Yarım metr yerdə burada qar var. Hal-hazırda Ervincin evinin qabağıdır. Qasırğa, tufan, külək. Qasırğa yapdı, qasırğaya bax. Bu bayaq çiçəşqa deyil, bu batırmışdı. Qasırğaya bax. Hal-hazırda Dünya Marketin qabağıdır, maşınlar da batır, konsert var. De qismət, bax, çəkirəm səhə hamını, bax, maşınlar batıb qalıblar, bax. Dağdır ya adamız.